Fakat ben eyni zamanda Qərb mətbuatında belə fikirlər irəli sürülür ki, İran boyda ölkəni, kifayət qədər böyük ölkədir, resursları olan ölkədir. Bu ölkəni çökdürmək üçün təkcə silah zərbələrindən istifadə edilməyəcək, həm də İran daxilində etirazlar vasitəsilə bu mövcud rejimi yıxmağa çalışacaqlar. Real görürsünüzmü bunları? Çünki İranda etirazlar davam edir, amma hər hansı bir məntiqi nəticəyə gətirib çıxmır. Amma bir tərəfdən düzdür, siz məntiqi nəticə və yaxud biz həmin kəskinliyi görmürük. Amma eyni zamanda İran hakimiyyətinin də adekvat cavablarını görmürük. Biz görmürük ki, onlar hər hansısa bir addım atsınlar ki, onlar bax bu problemi belə deyək də bölüb o hissələrin həlli istiqamətində iş aparsınlar. Misal üçün bax o mənəviyyət polisi ilə bağlı olan məsələ. Ya elan elədilər ki, ləğv olunub, sonra bir həftə 10 gündən sonra dedilər ki, xeyr, ləğv olunmur. O vaxtı mən belə bir şey də yazdım ki, yəni, bu elə bir məqamdır ki, o ideoloji konstruksiyanın əsasını təşkil edən bir məqamlardandır, mənəvi polisin olması. Yəni, qadınların çadra daşıması. Bu olmasa, artıq domino effekti kimi yox ha. Kartdan olan o ev kimi o birdən dağılır. Yəni, o qərarı qəbul etsəydilər, onu icra eləsəydilər, bu deməkdir ki, artıq proses başlayıbdır ki, daxildən bu hərəkətlənməyə bir rəvac verilib, bir imkanlar yaradır. O ki, qaldı əlbəttə İran böyük dövlətdə ərazisinə görə, əhalisinə görə ideoloji sütunları kifayət qədər güclüdür, çünki onlar süni deyil. Yəni, kommunizm kimi, sosializm kimi. Onlar daxildə olub, din üzərində qurulub və s. Amma heç kəs demir ki, bu ölkəyə qarşı quru əməliyyat keçiriləcəkdir. Heç kəs demir ki, kimsə hansısa ölkələr bu ölkəni işğal edəcəkdir. Ondan söhbət getmir. İnfrastrukturun dağıdılmasına nail olacaqlar, əgər bu əməliyyatlar başlasa. İqtisadi çöküşü təmin etmək üçün deməli, körfəzdən çıxış yolları bağlanacaqdır birbaşa olaraq. Və əgər silah sursatın yoxdursa, buna imkanın yoxdur, buna müqavimət göstərəsən, bax bu məsələ var. Və bir neçə aktor olacaqdır və burada çox düzgün qeyd olundu. İran diplomatiyasının dırnaq arasında uğurlu fəaliyyəti nəticəsində bütün qonşularına münasibətdə körlanıb. Ona görə onlar bilmirlər ki, hansı qonşu tərəfdə zərbə gələ bilər, çünki hamıdan gələ bilər, hamı ilə münasibətdə körlanıb. Hətta bu işdə Əfqanistanın hava məkanında istifadə oluna bilər. Çünki taliblar, misal üçün, Əfqanistanı hava məkanına nəzarət edə bilmirlər. Ən azı əllərində silah da olsa, onlar bir-birlər ki, hansı düyməyə basmaq lazımdır. Bilgiləri yoxdur, kompetensiyaları yoxdur. Eyni zamanda İraq kimi bir, indi inciməsinlər, amma failed state-ə yaxın olan bir şəraitdədirlər. Yəni, özünü nəzarətsiz bir dövlətdir. Onun da hava məkanından istifadə eləmək olur. Yəni, İran özü maraqlı olmalıydı ki, onun ətrafında dost, düzgün, möhkəm ölkələr olsun ki, onlar imkan verməsinlər. İraqda zərbə indiriləndə Türkiyə ki imkan vermədi öz ərazisindən İraq qarşı istifadə olunsun. Amma İran özü elə edib ki, bütün ətraf ölkələrdə hakimiyyətlər, dövlətlər zəifləsin. Onlar düşünürdülər ki, özləri təsir edə biləcəklər. Amma bu məqam, bugünə qədər onlar deməyiblər ki, 29-u olan zərbələr o hansı ölkənin hava məkanından daxil olubdur? Ya bilmirlər, ya da bilib demirlər. Bax, söhbət bundan gedir ki, yaxşı, siz etiraf edirsiniz ki, bu zavodu indi ki, siz görsətdiniz. Dedilər ki, özü patlayıb. Əgər sən bunu etiraf edirsənsə, sən cavab addımları elan etməlisən. Çünki elan etməsən, etirafın mənası da yoxdur. Deməli, Allah cəzalarını verəcəyik. O da var. Ola bilsin Yemendə və yaxud sonra Palestinada. Və yaxud da İsrail ərazisində hansısa bir törəkdə.